tamamı siyasilerdirme, ictimailerdirme olduqca yanlışdı. Vaxtı da bilirsiniz, Amerika Prezidenti Bill Clinton'da o kadınla böyle bir mazarası olmuştu. Hatta onda da öyle Ağ Evin o değerli kabinetinde tutardı da. O vaxtı ben Amerikalıydım, en çok çizdi. Amerikanların 60% Clinton müdafiyeti. Biziz burada kimse kimle nasıl ahmaklaştığına biz rəqabat, qeyri sağlam rəqabat, bunu ictimaiyyətə vermək, cəmiyyətin elə ən azı əxlaqını pozmağa xidmət edir, elə də dövlətdən nüfuzdan düşürür, hükümətdən millət oradan nüfuzdan düşürür. Mən bu cürə məlumatları siyasi məzəb eləməyi, ümumiyyət edir, vətənə xəyanət ki, bir şey hesab edirəm. Bunu eləyən adamların hamısı bu məlumatı yayanlar da, verənlər də, səkənlər də ən ciddi şeydə dağılanmalıdır, ölkədə deməli şəxsiyyətin toxunmazlığı var. Bu məsələn biz də ikinci dəfə Quran-ı Kerimdə Allah Teala buyurur, mən eyvləri örtərəm, siz də sakin eyvləri örtərəm. Bir adam bir kanmazlıq edir, qeyri əxlaqi bir hərəkət edir. Sakin, bunu da tiyar edəmək. Bilirsiniz, bəzi zəifi qədər adamlar var, onlar belə şeylərə baxanda bunlara adı şey kimi baxır. Belə deyək, sakin. Onlar da bu yolu gedirlər. Yəni, mənfi şeylər həmşə yoxudur. Ona görə mən düz doğru videolarla görmüşəm, nə etdi, belə maraqlanıram, amma ümumiyyətlə cəmiyyətdə bu cürə şəxsi həyat əsasında şantajları, nə bilməyə, belə mübarizəni mən həm siyasi əxlaqa uyğun hesab edirəm, həm də zərərli hesab edirəm, həm də mənası ilə yetirəm. Kimsə kimsə hesablaşması varsa, bunun milli əxlaq üzərindəki oyunla eləməməli. İsrailin prezidenti məsələ bu haddə görə həbs olunmuşdur. Yadınıza gəl katibəsi ilə yaşadığına görə. Nə bilim, dünyanın bir çox ölkəsində Fransanın prezidenti Maskirəklə fahişəxanaya gedəndə tutuldu, nə bilim nə. Ya bu elə bilir ki, qeyri-adlarda bir hadisə olub, dünyanın etkinə belə bir şey olacaq. Dünyanın hər yerində bu cürə insanlar həm də təhsilə ruhu varlıq deyil, həm də biyoloji varlıqdır. Ona görə hər yerdə belə bir hadisələr olur, bundan da bir absurdluqlar olur. Ən yüksək səviyyədə də olur, prezidentdə səviyyəsində də həmin nazirdəsə. Ona görə söhbət burada başqa şeydən gəlir, söhbət bu hadisədən getmir. Bu hadisənin tirajlanmasından, bunu siyasi məhkəzə istifadə etməsinə və bunu ictimaiyyətin diqqətinə gətirməkdə. Başıda 100 rəxlaqlıq, bunu hamısı təşkil göstərmək lazımdır xalqa. Bu nəyə lazımdır, bilmək şeydən. Qadınlar özləri razılıq verməz, o qadınlar özləri bu yolun yolunçusu olmasa onları heç kəs məcbur edə bilməz. Bəlkə də elə o qadından oğlanı doğruluqla bilmək olmaz. O şey məcbur edə bilməz. Haradasa bir hadisə oldu, günah geçirər ki, qadınların da arasında həddən artıq pozğun, əxlaqsız, dəvrimi ailə tərbiyyəsi görməyən, təbiyyətdə pozğunu yaymaqdan maraqlı olan minlərlə qadın var. Bu mamarozalar var, bütün Azərbaycan qızlarına aparıb Dubai'də, Türkiyədə bazarlayırlar. Bunlar hamısı qadındırlar da. Ona görə də orada onun tərəfi qabillərinin qadın olması vəziyyəti dəyişmir ki, o qadınla da oğlan qədər eyni dərəcədə əxlaqında, eyni dərəcədə belə də mənəvi məsul. Amma burada bir nə hüquqi məsuliyyəti yaradır bu hadisə, nə bir şey, bu da qanun pozuntuluğu yox, o yox, bu yox. Mən başınca bunu niyə belə qaldırıb cəmiyyətdə? Hakirlər. Digər bir mühüm məsələ o deyil. Bir mühüm məsələ budur ki, qonluq əlaqələri üzərində hakimiyyətə təxsis olmaq bu cürə negativ tendensiyalara zəmin yaradır. Niyə? Tam arxalındır ki, bir qonum nə bir nazirdir, bir qonum generaldir, qaynaqam kimdir, həm qaynım kimdir. Ona görə də sərbəst şəkildə həm vəzifə pilləsində olduqda sürət ilə inkişaf edirlər, həm də şəxsi bu cürə dövlət kimi qoyurlar bir qırağa, çünki nəzarət yox, heç kəs bunlardan hesaba tələb eləmədi. Dövlət kimi qoyur qırağa, ya rüşvət nə, ya korrupsiya nə, məşəyə də belə işin, şəhərət, həyatınıza gəlir o vaxtı rabitə nazımdakı bir yavrıcıq, arvadı getdi orada, kimdənsə başın yoldu. Hansı nazirlikdə bu şey yoxdur və yaxud da elə digər nazirlər haqqında nələr deyirmiş, vaxtı deyilə video olsun. Ona görə də mən bunu açıq deyim ki, ayrıca bir nəfəri bu cürə hədəfə götürür. Mən heç yox bilmirəm, o adam kimdir. Yanlışdır. O kütlənin xarakteri alıb bu məmurların pozulduğunu tək dediyim kimi, məmurları mənəvi keyfiyyətinə görə seçmirlər. Proteksiyonatı, kimisə kürəkənidir, kimisə qohumudur. Onlar da əlkörün balalar, zəllərinin körün kənar istifadəyib bu cürə həyat yaşayırlar. Burada söhbət kadr siyasətinin yanlış olmağından gedir. Elə kadrlar seçilməlidir ki, onlar da dövlətçi şüur olsun, onlar da bir milli şey hiss olsun, onlar da bir ən azı abrəyi olsun. Yoxsa sən
Gezin kimisi çürüyeceğini, kimisi komutiyatı vermeye kuracak. Elbette bu da bildiğin eriyeceğim. Özel sektörde dahilladı, devlet idarelerinde dahilladı, hamısı dahilladı. Bir baklar hepinizde de farkında neler aşağı olundu. 50 türe hatta bir şahidiydi. Ona göre de ben öyle gelince birincisi bu şahsi hayatın toplumaltığı meselesine de olmalı. Bu çok ciddi kanun pozdu. İkincisi de böyle şeyler televizyonda devralanmalıdır. Bunu hamı götürüp her gün gezip haranı atırsan o hakikaten yazıyor. Ne bileyim ki bu gezi Ermenistan Karabağ meselesi kalıp kırakta, ne bileyim Ukrayna Rusya muharebesi kalıp kırakta, dünyası kalıp dağılı orada Tayvan'dan kim vuruşuyor, buradan kimden kim vuruşuyor. Damat işin yüzü bırakmadı bu işlem al. Hem de bu kiminse gündemi değişmesine hizmet ediyordu. Bakın damat siyasetle, iktisadiyetle maraklanmıyor. Dünürgide işlerle maraklanmıyor. Ancak bir tane memuru konsolunda ondan bir yegana aldı. Min tane şey vardı, bu tür hal vardı. Azerbaycan Cumhuriyeti adı aldı.